Böyük İsrail planı gerçekten var mı? Bu fikri popülyarlaşdıran adam Türkiye'nin sabiq baş naziri Necməddin Erbakan olub. Məhz o, 1992-ci ildə ABŞ-nin və İsrailin gizli Böyük İsrail planı olduğunu bildirib. Erbakanın həmin çıxışının videosu da var. O zamandan bəri bu video milyon dəfələrlə tirajlanıb. Artıq milyonlarla müsəlman səmimi qəlbdən inanır ki, belə bir plan həqiqətən də mövcuddur və hazırda Yaxın Şərqdə baş verən hadisələr, gedən proseslər həmin planın gerçəkləşdirilməsi prosesinin tərkib hissəsidir. Necməddin Erbakan savadlı, geniş dünya görüşə malik, əngin siyasi təcrübəsi olan adam idi. Eyni zamanda o, İslamçı idi və dini siyasətə alət etmək kimi negativ siyasi xəttdən vaz keçmirdi. Erbakan və onun ardıcıları bu sayədə böyük siyasi dividend əldə etmiş, hətta 1996-cı ildə keçirilən seçkilərdə seçki birincisi olaraq hökumət kabineti formalaşdırmaq hüququ qazanmışdılar. Erbakanın nə dərəcədə dürüst düşüncəli, demokrat və obyektiv biri olduğuna bələd olmaq üçün onun 1994-cü ildə Bingöldə xalq qarşısında etdiyi çıxışdan bir fraqmentə diqqət yetirmək kifayət edir. Erbakan demişdi, Allahın iradəsi ilə əzab dövrü bitdi. Zülm bitdi, Türkiyədə Rusiyadan daha böyük bir inqilab baş verdi. Rusiyada kommunizm çöktüyü kimi Türkiyədə də qərb təqlidi və kafirlərə itaatkarlıq çöktü. İndi bu ölkədə 12 partiya yoxdur. Yalnız 2 partiya var, haqq və batil. Rifah istisna olmaqla hamısı batildir. Hamısı tək bir partiya hesab olunur. Onlar kafirlərin xidmətçiləridir. Yəni bu şəxs siyasətə din prizmasından yanaşır, öz partiyasından başqa siyasi arenada olan siyasi qüvvələrin hamısını haqsız, batil, kafir uşağı hesab edirdi. 1997-ci ildə ordunun təzyiqi ilə istifa verməyə məcbur olmasa və biraz da güclənsə, o, Türkiyənin Xomeynisinə çevriləcək, o biri kafir partiyaları qapadacaqdı. Erbakanın İsrailə yanaşması da təxminən Xomeyninin yanaşması kimi idi, dini düşmənçilik, absolut inkarçılıq motivi açıq-aşkar idi. Bəs Böyük İsrail planı həqiqətən də mövcuddurmu? Bu məsələyə terminləri dəqiqləşdirərək baxaq. Böyük deyərkən nə nəzərdə tutulur? İsrailin hərbi və iqtisadi baxımdan qüdrətli dövlət olmasımı, yoxsa onun klassik imperiyalar kimi sərhədlərini genişləndirməsi, yan-yörəsindəki ölkələri əsarət altına almasımı? Belə anlaşılır ki, Böyük İsrail planından danışanlar ikincini nəzərdə tuturlar. İsrail dövləti 1947-ci ildə təsis olunduğundan bəri bu dövləti idarə edənlərin hamısının yalnız bir amalı olub, nə etsinlər, necə etsinlər, İsrail güclü, qüdrətli olsun və Ərəb okeanındakı tənha ada olaraq məhvedici tsunamiyə məruz qalmasın. Bu üzdən də Yəhudilər həmişə dürüst seçki keçiriblər, qurucu liderləri David Ben-Gurion, Golda Meir, Şimon Peres, İshak Rabin və asketik həyat yaşayıb, korrupsiyadan uzaq olublar, monarxiya quruluşunu yaxın qoymayıblar. Dövlət vəzifələrini öz klanlarının üzvlərinə paylamayıblar, daha səriştəli, bacarıqlı və dürüst olanlara veriblər, təhsilə, səhiyyəyə ciddi diqqət yetiriblər, daima elmi-texniki tərəqqiyə can atıblar və nəticə göz qabağındadır. Cəmi 2770 kvadrat kilometr quru ərazisi, dünyada 148-ci olan İsrail dünyanın ən qüdrətli dövlətlərindən biridir, nüvə silahı da var, ballistik raketləri də. Hər cür müasir cihaz və avadanlıqları da daxili və xarici kəşfiyyatının gücünü isə dünyada bilməyən qalmayıb artıq. Ancaq bu dövlətin ərazicə böyük dövlət olmaq perspektivi sıfırdır. İsrail necə böyüyə bilər? Bir tərəfi Aralıq dənizidir, qonşuları cənubdan Misir, şərqdən Yordaniya, şimal-şərqdən Suriya, şimaldan Livandır. İsrail vaxtilə işğal etdiyi Sinay yarımadasını sonradan Misirə qaytarmalı oldu və onunla sülh əldə etdi. İsrail Suriyanın Golan təpələrini neçə 10 illiklərdir işğal altında saxlayır və geri vermək fikri yoxdur. Bu torpaqlar İsrail və Suriya arasındakı nifaq almasıdır və İsrail Golan üzərində yurisdiksiya təmin edə, onu öz legitim ərazisinə çevirə bilmir. Onsuz da kiçik dövlət olan Livan da İsraillə düşmənçilik münasibətindədir və nəinki onun əyaləti olmaq istəyər, heç ona 2 sot torpaq da verməz. Bəlkə Yordaniya İsrailə torpaq verər və ya onun yurisdiksiyasına keçər. Əsla. Bu dövlətlərin İsrail tərəfindən işğal olunması mümkün deyil. Əksinə, Yordan çayının qərb sahili və Qəzza sektoru əvvəl-axır müstəqil dövlət olaraq İsraildən ayrılacaq, daha dəqiqi, onların ayrılması rəsmən təsdiqlənəcək və bu dövlətin ərazisi daha da kiçiləcək. Ona görə də İsrail yaxın şərqi tamamilə işğal etmək, böyük dövlət qurmaq istəyir, isterikasının əsası yoxdur.
Yaxın Şərqdə İsrailin işğal edib özündə saxlaya biləcəyi ərazi qorunmur. İsrailin ərazisi bundan artıq böyüyə bilməz. 80 ildir bir Fələstinlilərlə baş edə bilmir, xroniki savaş rejimində yaşayır. 10 milyonluq İsrail yarım milyardlıq ərəb, türk, fars xalqlarına hökmran ola bilməz. Söhbət yalnız İsrailin qüdrətli dövlət olmasından gedə bilər ki, Yəhudilər buna çoxdan nail olublar. İndi onlara lazım olan odur ki, bölgədə başqulağı dinc yaşasınlar, heç kəs onları yer üzündən silməklə, dövlətçiliklərinə son qoymaqla hədələməsin, qonşularla ticarət əlaqələri genişlənsin və əs. Netanyahu administrasiyasının Qəzzada törətdiyi hərbi cinayətlərə gəlincə, bu acı bir gerçəkdir və buna görə o və komandasının yetkili üzvləri Haqa məhkəməsində cavab verməlidir. İsrailin yaxın şərqdə mövcud olmaq haqqı, Yəhudilər qədim vaxtlardan bu ərazilərdə yaşayıblar, olduğu kimi 40 min sakini, 2/3 mülki əhali, öldürülmüş Qəzza xalqının da o torpaqlarda yaşamaq haqqı var.